Azərbaycanda peyvandlama prosesinin birinci mərhələsi davam edir. Bu barədə Nazirlər Kabinetindən aparılan sorğuya cavab olaraq bildirilib. Qeyd olunub ki, fevralın 2-də olan məlumata əsasən ölkə üzrə 62398 tip işçisi peyvand olub. Birinci mərhələnin növbəti addımı kimi 65 yaşdan yuxarı vətəndaşların peyvandlanmasına başlanılacaq. Bunun üçün xüsusi qeydiyyat mexanizmi yaradılıb. Fevralın 5-indən etibarən 65 yaşdan yuxarı vətəndaşlar qeydiyyatdan keçiriləcək. 65 yaşdan yuxarı qeydiyyatdan keçmiş hər bir vətəndaşa SMS məlumat göndərərək peyvəndləşməyə dəvət olunacaq. Telefonun 8 ilə başlayaraq bu yaş qrupuna aid olan vətəndaşlara peyvənd vurulacaq. Ölkədə bu kateqoriyaya aid olan təqribən 700 min vətəndaş var. Ümumiyyətlə bu həftə ölkəyə daha 500 min doz peyvənd gətiriləcək. Daha sonra alınmış peyvəndlər mərhələlərlə qəbul olunacaq. Xatlatma üçün deyək ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-də başlanılıb. Azərbaycan Respublikasında COVID-19 xəstəliyinə 2021-2022 illər üçün vaksinasiya strategiyasına əsasən ilk mərhələdə səhiyyə işçiləri, 65 yaşdan yuxarı şəxslər, hüquq mühafizə orqanları tərəfindən eks epidemiq tədbirlərə cəlb olunan heyətin, ikinci mərhələdə isə tibbi yüksək riskli olanlar, yəni tənəffüs sistemi, hemodializ, şəkərli diabet, piylənmə kimi xroniki xəstəlikləri olanlar, 50 yaş və daha yuxarı ən azı bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərinin və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin və bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi, yüksək riskli şəraitli işlərdə, cəmiyyətin fəaliyyəti üçün həyati vacib sahələrdə çalışan və əhəmiyyətli dərəcədə daha yüksək riski sahələrdə çalışan milli və regional təhlükəsizlik, ədliyyə, maliyyə və sər şəxslər dan olacaq. Vaksinasiyanın ikinci mərhələsinə fevralın 8-dən başlanılacaq.